Salam əziz dostlar, Ruhanənin mətbəxinə xoş gəlmisiniz. Bugün sizinlə asan və pratik, çox ləzzətli bir börək reseptini sizinlə paylaşıram. Quru şoru götürmüşük. Bir ədəd xırda doğradığımız soğan, kişniş, hərəsindən bir dəstə kişniş və şüyüd, bir də yayda qoyduğum zoğal turşusu. Yəni yayda çıxardırıq tumunu, xaladiniyə atırıq. Sonra da işlədirik. Əgər yoxdursa, sizə bunlar yoxdursa, vişnə də əlavə edə bilərsiniz, nə də sumaq. Üzərinə tökə bilərsiniz. Əgər quru şorunuz yoxdur, pendirdə istifadə edə bilərsiniz. İndi xırda doğradığımız soğanı şorun üzərinə əlavə edirik. İndi göyərtiləri xırda doğrayırıq. Şimdi isə zoğalları xırda doğrayırıq. Əgər yayda zoğal olursa, siz də mənim kimi edin. Zoğalın tumunu çıxardıb, kloklara yığırıq, atırıq buzlamaya. Qışda da istifadə edirik. Bir çay qaşığı duz əlavə edirik. Bunları yaxşı qarışdırırıq. Tuzu da öz zövqünüzə görə əlavə edə bilərsiniz. Əgər şit olsa, öz zövqünüzə görə görürsünüz. İndi isə dostlar, belə bir lavaşlardan istifadə edirik. Böyük lavaş da ola bilər. Bir çay qaşığı üç çay qaşığı üzərinə qoyuruq. Hər tərəfini qaydada qatdalayırıq. İndi isə bu qaydada bükürük. İndi isə dostlar, ağ tərəfini çöl tərəfinə, qızaran tərəfini iç tərəfinə edirik ki, qızaranda yanmasın. Bir çay qaşığı, 2 və 2 yarım. Əlinizdən bu formada düzləşdirin. Hər tərəfini bu formada qatdalayırıq. Yine yavaş-yavaş. Özünüz də evdə yuxa açıb edə bilərsiniz. İndi eyni qaydada 1, 2 və yarım. Hər tərəfini eyni bu qaydada edirik. Yapışdırmağa ehtiyac yoxdur. Özü qızaranda çox adam xəmir vurub yapışdırır. Yapışdırmağa ehtiyac yoxdur. Özü qızaranda yapışır.
bükürük. Yine size gösterdim eyni qaydada. 1, 2, bu da yarım. Böreklerimizi büktük. Tavaya duru yağ əlavə etmişik. İndi gözləyirik qızmağa. Bir də sizə bir söz deyim dostlar. Büktüyümüz açıq qalan tərəflər əvvəlcədən o hissəni qoyuruq qızarmağa ki açılmasın. İndi qoyuruq qızarsın. Qızarandan sonra o bir özünü çevirəcəyik. İndi bu qaydada börəklərimizi yenə yazıb tavaya. Böreklerimiz kızardı. İndi isə çeviririk. Bir də yağı çox tavaya yağ tökməyin. Az miqdarda. Bu biraz yüzü kızarandan sonra böreklerimiz hazırdır. Yine bu qaydada. Tez yuxala bilər tez qızarır deyənə. Tez çevirin. Böreklerimiz hazırdır. Çok güzel görünüşü var. Siz de pişirin. Bakın görün necə də gözəldir. Xahiş edirik. Bu istidə videolarımızı sizinlə paylaşırıq. Abone olun, yorum yazın, beğenin. Biz də baxıb həvəslənək. Videolarımızı like edin, xahiş edirik. Hər birinizi göz haqqını halal edin. Hər birinizin dəstəkləri bizim üçün önəmlidir. Çox təşəkkür edirik.